Bir akşam takside düşüp yağışa bilmedim haraya. Küpliklerinle koru gözlerinin yaşına, amandır yat bakışla yüreğimi ovundu. Yüreğimi alsam da özledim. Açsam da bu sirrimi açmadan, sana olan eşkimi sana da alçatmadan, sana olan sevgimi sana da alçatmadan. Bakışınla yıldızlar yaradıldı, mehriban gülüşünle dalgalar daraldı. Mehriban bakışınla yıldızlar yaranıldı, mehriban gülüşünle dalgalar daraldı. Açsam da özledimi açmana, yüreğimi açsam da özledimi açmana, sana olan eşkimi sana da alçatmana.
alçatmaram. Sana olan eşkimi sana da alçatmaram. Sen olan sevgimi sana da alçatmaram. Bax, sözün əsl mənasında belə ifalar eşitmək üçün darıxmışdıq. Düşünürəm ki, proqramımızı bu ifa ilə açmaq sizlərin də ürəyinizcə oldu. Bütün nostalji hisslər yaşamağa vadar etdi sizi bu gözəl ifa. Təbii ki, bu gözəl ifa üçün də təşəkkürümüzü bildirəcək Əli müəllim. Amma bundan öncə istəyərdim ki, siz seyirciləri salamlayın. Və bugünlük də sizlərin görüşünüzə gəlmişik. Hər zaman olduğu kimi evlərinizin mehmanıyıq bugün də və çalışacaq ki, sizin qəlbinizi fəth edək. Necə, hansı üsulla? Təbii ki, bizim də əlimizdən gələn odur ki, sizə gözəl belə canlı ifalar təqdim edək, maraqlı əl işlərini nümayiş etdirək və ən əsası da gözəl bir mövzunun müzakirəsini aparaq. Nə deyirsiniz? Hazırsınızmı gözəl bir mövzu dinləməyə və təbii ki, proqram seyretməyə? Əgər siz hazırsınızsa, biz də dünəndən artıq hazırıq. İstəyərdik ki, Əli müəllimi ilk növbədə salamlayım və onun ansambl heyətinin hər bir üzvünü də salamlayıram. Xoş gəlmisiniz. Buyurun. Sağ olun Aygün xanım. Mən də sizi salamlayıram, Aytən xanımı salamlayıram, eləcə də bizləri seyir edən seyirciləri, tamaşaçıları salamlayıram. Əziz qardaşlarımızdan buradayıq. Rəşad qardaşımız, İlkin müəllim, Elman qardaşımız, Sevdim qardaşımız, inşallah buradayıq. Bütün mövzulara uyğun çalışarıq, gözəl ifalar ifa eləyək sizlər üçün. Sizi buradan ipucu kimi verirəm ki, mövzumuz elədir ki, çox ürəyiniz istəyən qədər ürək dolusu ifalar eləyə biləcəksiniz. Əmin olun, özə mən o sizin mahnı bazanızın olduğuna da əminəm istənilən mövzuda. Elə bu mövzuda inanın ki, hər deyilən sözü bir mahnı ifa eləyə bilərsiniz hətta. Yəni o qədər rahat bir mövzu olacaq siz ifa üçün və heç soruşmağa dəyməz. Çünki mən bilirəm ki, məhz Əli müəllim çox gözəl bir repertuarla hazırlaşıb bugünkü proqram üçün. Səylə və təbii ki, sizlərin ifası, yəni sizlərin təqdimatında izləyəcəyi üçün, yəni təbii ki, ifa edəcəyi üçün. Təşəkkürümü bildirəm Əli müəllimə. İstəyirəm ki, gözəli görüşəmizin sahibəsi olan Aytənə də yaxınlaşım. Görək Aytən nə hazırlayacaq və təbii ki, ilk növbə onun əhval-ruhiyyəsi necədir. Aytən, salamlayıram səni. Çox sağ olun, salam, xoş gördük Aygün xanım, çox sağ olun, mən də sizi salamlayıram, Əli müəllimə salamlayıram, eləcə tamaşaçılarımıza. Mən keçən il işlərimizdə burada belə bir safet göstərmişdim stol üstünə qoymaq üçün. Mən bunun ağ rəngini toxuyacaq, bir dəfə hazırlayıb göstərəcəyik. Eyni naxışlı olacaq, yoxsa xeyr, fərqli olacaq. Ölçüsü amma biraz balaca olacaq, bir balaca, iki sıra balaca olacaq. Belə bir hazırlayıb göstərəcəyik inşallah. Ağ rəngdə. İstəyən əgər xanımlarımız, məsələn, onun toxuyarkən, ola bilsin, haradansa götürsünlər, özləri də istəsinlər toxuyarkən. Fikirləşirlər ki, bu naxışlar bir-birinə uzaqdır. Fərz edək ki, baxın burada uzaqdır bir-birinə belə. Onun altına, əziz xanımlarımız, ağ rəngdə və yaxud da karal rəngi, açıq roza bir rəng deyirlər. Elə bir rəngli parçanı qoyub tikə bilərlər. İnşallah onu da göstərəcəm. Mənim maraqlıdır ki, yəni bizi izləyən xanımlarımız bunu öz fantaziyalarına uyğun işləyə bilərlər, yoxsa sadəcə sxem olmalıdır və həmin sxem əsasında bu hazırlanmalıdır. Çünki mütləq sxem vacibdir. Bəli, onu da deyim ki, mən hər həftənin 3-5-ci günləri burada oluram. Yəni maraqlanırlar, məni tapa bilmirlər, amma 3-5-ci günlə burada oluruq. Və demək istəyirəm xanımlarımıza ki, mütləq sxem olmalıdır. O adi getməz. Adi məsələn, mən burada başqa bir işdə işləyirəm. Baxın, bu papaq toxumuşuq, onun artıq qutab bitirmək işlərini görürəm. Baxın, belə bir şey var. Burada nədir? Əvvəlcə 6 ilməni götür, mütləq 6 olmalıdır. 6 ilməni bitişdiririk, sonradan başlayırıq. 6 ilməni bitişdiririk, sonradan bu ilmələri bitişdirdikdən sonra gedirik üzərindən. Bir ilmədən bir, digərindən iki, bir ilmədən bir, yenə digərindən iki. Bu cür bu ilməni artırırıq. Bəli, baxın, belə dairə bir şəkildə alınır, davam etdiririk bunu. Belə bunu sadə, heç bir naxışsız bu cür etmək olar. Bunun uzun sovu da, yəni konusvari deyirlər də, səhv etmirəm səngər. O cür formasında eləmək olur.
ondan da göstərəcəm bu cürdə dairə bir şəkildə. Biz burada papaq hazırlayırdıq. Onun üçün yəni istifadə eləyirdi, düzdürmü? Bəli, yəni elə həmin papağın son tamamlama işləridir. İnşallah o da hazır olar. Dan versiyasını biz seyircilərə nümayiş etdirərik, amma dediyimiz kimi çox gözəl bir soslu örtüklüsü hazırlayacağıq. Bu toxum bu əvvəllər xüsusilə dəbdə idi. Yəni cehiz kimi mütləq qızların özlərinin hazırlanması vacibdir. Türk xalqlarında bu adətən var idi. İndi bilmirəm hələ də qalıb yoxsa var elə adət. Xanımlar var ki, sevirlər əl işlərini. Aha. Hətta belə bir onların dəyəri daha çox olur. Bəli, mən bir jurnal oxudum bir dəfə Aygün xanım bu yaxınlarda. Jurnalın ön hissəsində belə yazılmışdı. Heç vaxt bunları hədiyyə verməyin. Çünki bunlar sizin gözünüzün nurunun zəhmətidir. Üzünə yazılmışdı orada. Artıq bu Aytan hətta xanımına bir ismarış göndərdi artıq. Yox. Onun hədiyyəsi belə də ola bilər başqa cür də. Amma belə bir məsələ də var idi ki, 7 il nişanlısan, bir tay corab toxumamsan. Tənbəl qızlara elə deyərdilər o vaxtı, o da mənim yadıma düşür. Bəli, mənim də nənəmim var elə əl işi. Bax, indi əziz xanımlar, yəni nişanlıq dönəmini sadəcə evinizi cihaz almaq və başqa problemləri həll eləməklə keçirməyin. Nəsə bir əlinizin, belə deyək ki, bəzəyini də görə, əlinizin duzunu görəcəklər xüsusilə. İndi əlinizin bəzəyini də görə, niyə görməsinlər gidiniz, deyilmə? Əgər imkanınız varsa, özə qış gecələrinə gedirik də, özə qışa gedirik, boş vaxtınız daha çox olacaq. Elə oturub, belə deyək ki, boş-boş işlərlə məşğul olacağımıza bir maraqlı əl işi hazırlayın. Düzdürmü Aytan? Bizim də missiyamız budur elə. Təşəkkürümü bildirirəm sənə. Yaxınlaşacaq və prosesi yenidən öyrənəcək səndən. Təşəkkürümü bildirirəm. Və qeyd elədiyimiz kimi bizim proqramımızın bir təşkilatı dəstəyi var. Studiyamızın hər tərəfinə baxanda gördüyünüz bu gülləri bizə təqdim edən bir müəssisə var. Söhbət Oasis Gül Qalereyasından gedir. Oasis Gül Qalereyasına buradan sonsuz təşəkkürlərimi çatdırmaq istəyirəm. Onlar çox müqəddəs bir işlə məşğul olurlar əslində. Bütün küsənləri barışdırırlar, sevənlərə diqqəti göstərmək üçün bəylərə yardımcı olurlar. Bundan müqəddəs iş ola bilərmi sizcə? Elə siz də bu məsələdən yararlanın, əziz bəylər. Xüsusi olaraq sizə buradan səslənirəm. Analarınıza, valideynlərinizə, siz üçün doğma olan, əziz olan insanlara, xanımınıza, niyə də hər hansı bir xüsusi günü gözləməyə də gərək yoxdur. Yəni, mən fikirləşim ki, qabaqda hansı bir gün gəlir, siz həmin gün münasibəti ilə sevdiklərinizə gül hədiyə edin. Hər hansı bir hədiyə etmək üçün özəl bir gün gözləməyin. Elə günü bugün bir dəstə, yəni bir ədəd tək bir gül almaqla da belə öz sevdiklərinizə sevginizi nümayiş etdirə bilərsiniz. Niyə də olmasın? Elə bugün gedin bəs bu müəssisədən, təbii ki, onların xidmətlərindən yararlanın. Təşəkkürlərimiz bir daha Oasis Gül Qalereyasına və günümüzün mövzusu var. Günümüzün mövzusu, dediyim kimi, əslində bir yandan baxanda bizə çox rahat görünən, yəni haqqında danışılmasından söhbət gedir. Yaşanması məncə o qədər də rahat deyil. Bir hissdən danışacağıq. Hansı ki, deyirlər ki, bu his insanı həm dünyanın ən xoşbəxt, eləcə də dünyanın ən bədbəxt insanına çevirə bilər. Yəni, təsəvvür edin buradakı bir qədər qeyri tarazlığı. Amma dünyanın ən ali hisslərindən biridir. Yəni, insanı hansı hala salmasından asılı olmayaraq. Və bu hissin fərqi yoxdur. Yəni, insana qarşı, vətənə qarşı, valideynə qarşı yaşamasından asılı olmayaraq, insana bir güc, cəsarət, qüvvət verir. Söhbət sevgi hissindən gedir. Hansı ki, insan yarandığı gündən bugünə qədər sevir və bir insan desə ki, mən heç vaxt, yəni heç nəyə sevmirəm, bu insanın həyatda var olmasına inanmaq qeyri-mümkündür. O qədər, yəni, bu insan düzgün danışmayan insan kimi qiymətləndirə bilər. Odur ki, çalışaq ki, həyatımız sevgi ilə əhatələnsin. Elə bu minvalla da bu mövzu ətrafında danışacağımız çox yaxşı qonaqlarımız var. Belə sözün yaxşı mənasında yaxşı qonaqlarımız var. Odur ki, onları gözəl ifalarla təqdim eləməyin vaxtıdır düşünürəm. İlk növbədə dediyimiz kimi bu ilahi istəyi, bu sevgini anaya, qadına hörməti, sevgi ilə bağlı danışacağımız bu tarixəndə bu sevgi hissi olub, elə bu yönümdə bir tarixçinin danışması məncə yerinə düşər. Odur ki, 6 saylı məktəbin tarix müəlliməsi çox gözəl bir xanım. Söhbət Könül xanım Nəhmətovadan gedir. Onu istəyərdik ki, gözəl bir musiqi ilə dəvət edək proqramımıza. Buyursun. Harda olsan gələrəm, təki sən səslə məni. Darda olsan gələrəm, təki sən səslə məni. Harda olsan gələrəm,
ki sen sesle məni darda olsam gələrəm ki sen sesle məni yakın olsa ya uzak erem olsa ya dada beni kim saklayacak peki sen sesle məni yakın olsa ya uzak erem olsa ya dada beni kim saklayacak peki sen sesle məni peki sen sesle məni peki sen sesle məni. Bravo, təşəkkürümüzü bildiririk və keçid alırıq bizim növbəti qonağımıza və onu da amma istəyərim qonağı dəvət etmədən öncə belə bir fikir var, deyir ki, uğursuz bir sevgi ilə qarşılaşanda bir qədər yəni ağıldan zəif olan insanlar özlərini öldürməyə, yəni intihara cəhd edirlər. Ağıllılar şeir yazmağa başlayırlar, yəni sevgidən ilhamlanaraq. Ən ağıllılar isə deyir ki, heç sevmirlər. İndi bilmən bu nə dərəcədə mümkün bir şeydir, amma yəni bu sevgi elə bir mövzudur ki, dediyimiz kimi tarixən ən çox yazılan əsərlərin, oxunan mahnıların, ümumiyyətlə bir sözlə həyatın özünü təşkil edib və bu mövzuda danışacağına, yəni çox gözəl danışacağına əmin olduğumuz bir xanımlarımızdan biri, elə sevginin tərənnümü ola biləcək bir xanımdır sözün yaxşı mənasında. Söhbət bizim çox sevimli bir xanımımız, Qızıl Qələm mükafatı laureatı, Gənc Yazarlar Birliyinin Cənub bölgəsi üzrə təşkilatçısı, çox gözəl bir şairəmiz, əsas sevgi şairi deyərdim mən bu xanıma. Xatirə Xatun dəvət edir onu da. İstəyərdik gözəl bir musiqi ilə, buyursun. Xəbər olmazdı yarana, o nigahı çağır gəlsin. Xəbər olmazdı yarana, o nigahı çağır gəlsin. Məclisinə şadırma, o ceyranı çağır gəlsin. Məclisinə şadırma. Çağır gəlsin, çağır gəlsin, o ceyran çağır gəlsin. Ay, bravo deyirik və bizim növbəti qonağımız da gələcək studiyamıza. İndi bu qədər gözəl xanımların arasında bir əks cinsin nümayəndəsi olmalı idi və sevgiyə bir qarşılıqlı şəkildə münasibət bildirməli idi. Amma bununla da bərabər, yəni dediyimiz kimi bir qədər sevgini ümumiləşdirmək, yəni bəşəri bir hissə çevirmək baxımından bu insan düşünürəm ki, elə vətən sevgisindən, bir vətən həsrətindən. Çünki deyir ki, ən böyük sevgilər hələ həsrətdən, uzaqlıqdan yaranır. Düşünürəm ki, bu insan mənim bir müddətdir ki, Azərbaycandan aralıdır, təbii ki, çox xeyirli bir iş üçün, təhsil üçün. Amma yəni, vətənə sevgisi sonsuzdur, onunla bir qədər söhbətdən də bunu yaxşı hiss eləmək olar. Və ümumiyyətlə, hər mənada qarşılıqlı yəni, əlaqələrin, münasibətlərinin qurulması, sevginin qurulması üçün bir, təbii ki, burada bir bəy fikirləri də olmalı idi. Bu minvalla istəyərdim ki, bizim növbəti qonağımızı dəvət edək. Söhbət Şimali Kipr Yaxın Doğu Universitetinin Türk Dili və Ədəbiyyatı Fakültəsinin tələbəsi, eləcə də Azərbaycan Yazıçılar Birliyinin üzvü və ən əsası da gənc şair Raul Məsumu dəvət edirik. Buyursun. Əyləncə, bol-bol gülüş,
maraqlı görüntülər. Bütün bunların şahidi olmaq istəyirsinizsə, elə isə cümə axşamı saat 18.45-də Absurd Show-nu izləməyi unutmayın. Avtomobilin sürət ötürücüsünü dəyişəndə gecikmə baş verməsinin səbəbi Unikal Ferrari-nin rekord qiyməti Avtomobilə uyğun olmayan təkərlərin fəsadları Avtomobil yollarının təmiri zamanı yol hərəkəti təhlükəsizlik qaydalarının pozulmasına görə tətbiq olunan cərimələr Bütün bunlarla yanaşı digər maraqlı sujetlər yalnız Avtodromda Salam əziz televiziya tamaşaçıları, hörmətli meyxana həvəskərləri. Duelin axırında kədərli halda istəyirəm görəm səni, istəyirəm görəm səni. Söz deyən mənim tək olar xiridar, baxar hər bir sözünə ləzzət alar. Pesimistdirsə bu qismətin olmaz, çoxdur bizim heyət otur yerində. Sən indi baxırsan mənə əlbət burada meydanda. Qoy səni aldı şeylə sopalaqlar, şəsli rəqondər cəmaat mənim üçün. O sən, o da meydan, özüm bilərsən. Salam. Salam. Özünüzü təqdim edin. Özünüzü təqdim edin. Mollanı əmmam əlim. Əmmanəsə oxşum, əmmanəsə əməli. Əmmamın nəli də? Mollanı belə əmanədir ki, mollaya inanmaq olar. Hamı, çünki molla, mollalığın eləyir. Mərkəzimi verməkə hansı tərəfə gedə bilərəm? Belə düz qalq yaxşı görərsən. Belə düz qalq, belə qalq. Hə, qalq, nə üçün? Niyə yanadır? Məzələrsən mənlə. Udan olub heç. Ud, ud. Mollanı əmmam eləməli mi, yoxsa əmmaməmə eləməli mi? Bir dənə də şans verək. Ver də ver. Verdim. Hər şeyi tapdalamaq olar. Yalnız onun qarşısında acizik. Fakt. Reallıq üstündür. Harda olsan gələnə tək sən səsləmə. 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 Yaxın olsan yanımda, dərə olsan Məni kim saxlayacaq, tək sən səsləmə Məni kim saxlayacaq, tək sən səsləmə Məni kim saxlayacaq, tək sən səsləmə Beləcə gözəl ifanın ardıcı artıq qonaqlarımızla salamlaşmağa keçid almalıyıq. Onların hər birini sevgi ilə salamlayırıq. Bugünkü proqramda daha bir xüsus, çünki mövzumuz da elə belədir. İstərdim ki, ilk növbədə dəvətimizi qəbul etdiyiniz üçün hər birinizə təşəkkürümü bildirim. Və dediyimiz kimi, çox rahat görünən, amma eləcə də çox yaşanması o qədər də rahat olmayan bir mövzudan danışacaq. Söhbət bəşəri sevgidən gedir. İstərdim ki, elə ilk növbədə könül mərməsi sizi dinləyək. Salamlayın həm seyircilərinizi, sonra isə keçid alaq suallarımıza. Mən bizi izləyən bütün seyircilərin hamısını salamlayıram. Sizin verilişinizə də uğurlar arzulayıram və bu verilişdə iştirak etməyimdən çox şadım.
Sevgi dedikdə, yəni anaya sevgi ola bilər, qadına sevgi ola bilər. Məsələn, mən qadınlar haqqında danışmaq istəyərdim ki, yəni qadına məhəbbət, sevgi lap qədim dövrlərdən mövcud olmuşdur. Bəşər cəmiyyətinin ilkin inkişaf mərhələsində qəbilənin həyatında qadın həmişə mühüm rol oynamışdır. Uşaqların qayğısına qalmaq. Hətta bir ara bizim dövrümüz də olmuşdur.